Bu 23 mm'lik zenit qurğusudur. Siz onun təkmilləşdirilməsi üçün belə bir çertiş hazırlamışsınız. O 23 mm'lik zenit qurğusu, deyək ki, indi siz bilirsiniz, siz polkovnik leytinant, Azər müəllimsiniz. Süperdiniz necə? Şahverdiyib. Azər Şahverdiyib. Azər müəllim, bax, siz polkovnik leytinantsınız, özünüz yəqin bunu vəziyyətdə görmüşsünüz də, real. Situasiyada, vəziyyətdə və sonra bunu təkmilləşdirmişsiniz. Yəni siz təkmilləşdirənə qədər necə idi və sonra bu nə iş görəcək? Deməli, təkmilləşdirmədən öncə burada hardasa 2 metrə yaxın bunun lülə hissəsi idi. Təkmilləşdirmə işlərindən sonra bunun lüləsi 3 metrə qədər uzadılaraq onun atəş məsafəsi 1500-2000 metrdən hardasa 4 kilometrə qədər artırmanı, mənzilini, yəni vurma məsafəsini artırmağı nəzərdə tutmuşam. Həm də ki, bunun materialı əvvəl 1500-1600 atış dəqiqə qədər olduğuna görə bunun lüləsini artırandan sonra, lülə artdıqdan sonra onun lülən mərminin patronunda, orada biz barıt qazlarında, barıt qazlarında, az ki barıtın miqdarında dəyişməklə, onun kəmbərinin keyfiyyətini dəyişməklə 3 metrlik lülə üçün orada yaranacaq, təzyiqdən yaranacaq qızmanın qarşısını almaq üçün bu lülənin materialını da dəyişib onu təkmilləşdirmiş ki, hansı ki 44 günlük vətən müharibəsində hansı ki ZG-23-lərin hansı ki vurulmuşdu. Bunun qarşısını almaq üçün də buna gecə görünüş cihazı tətbiq eləməklə həm də ki bunun avtomatik idarə etməsini təmin eləməklə. Siz bunu Müdafiə Nazirliyində baş göstərmisiniz? Yox, Müdafiə Nazirliyində. Siz hal-hazırda Heydər Əliyev adına hərbi institutda dərs deyirsiniz. Dərs deyirəm. 2 il ərzində Texnik Universitetdə, Azərbaycan Texnik Universitetində təhsil aldığım müddətdə Müdafiə Sənayesi Nazirliyində bu texnika üzərində işləmişəm, magistr dissertasiyasını müdafiə eləmişəm. Həm bunun üzərində müdafiə eləmişəm. Müdafiə eləmişəm. İndi bunu təkmilləşdirdim istehsalı üçün. İndi bu sizin həm də elmi işinizdir. Belə çünki siz bunu sonra belə, əgər uğurlan nəticələnsə, siz həm də demək ki, fəlsəfə doktorat almalısınız da, belə çıxır da. Yəni, bu sizin elmi işinizdir, həm də praktik cəhətdən sübut edirsiniz, istehsal olunur və yaxud bəyənilir. Sonra siz bunu müdafiə edirsiniz, çıxırsınız komissiya qarşısında, sübut edirsiniz, yaxud əsaslandırırsınız və onlar da buna qiymət verərək sizə, demək ki, elmi dərəcənizi təmin edirlər. Həm də sizin bir ixtiranızdır bu. Bəli, ixtiranızdır. Siz bunu patentləşdirmək istəmişsiniz. Bəli, istəmişəm. O üzrə də işlər gedir. O üzrə də işlər gedir. Mən əlimdən gələn məsələləri deyəcəm. Siz mənə bir çox məsələləri də dediniz. Sadəcə mən istəmirəm ki, onlar biz bunu belə açıq şəkildə müzakirə edək. Çünki mən özüm də bəzi məsələlərdən əmin olmalıyam. Mən sizin mənə dediyiniz məsələlərlə də bağlı aidiyyat adamlarla söhbət aparacağam və çalışacağam ki, bu məsələləri mən aydınlaşdırım görüm. Nəyə görə bax bu məsələlər bu şəkildə olub da. İnşallah mən məsələ ilə məşğul olacağam.